Sabahın xeyir olsun Fikrət əmi. Sabahın xeyir. Böyük Şəhidlər Xiyabanıdır, Bərdə rayonundur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Özünüz gördüyünüz kimi 91-92 şəhidlərimizin məzarının üstündə belə güclü işlər gedir. Allah Batçının canı sağ eləsin, bir daha sevin. Gərək olanı deyəsən, reallığı, Rahim müəllimi, Jeki müdürü, rəhbəri buradadır, qardaşımız. Çox sağ olsunlar ki, belə can yandırırlar. Bir həftədir bütün işçi qüvvələr hamısı buradadır. Deməli, Tarsokla vurulacaq, sonra emisiya vurulacaq. Bütün gözəlliklər olacaq burada. Şəhidlərimiz üçün. Allah bunlara can sağlığı versin ki, bunları diqqət mərkəzindən yayındırmırlar. Rahim müəllim deyirlər, sağ olsun ki, bütün heyəti buradadır. Bir həftədir burada işləyirlər. Cənab Batçı sağ olsun ki, belə təşrif ilə sürüb, belə gözəl işlərlə məşğuldurlar. Allah bunlara can sağlığı versin. Bizim şəhidləri unutmurlar. Çox sağ olsunlar, var olsunlar ki, belə şəhidlərin həmişə diqqət mərkəzləri. Bunlar üçün Rahim müəllim də bəli buradadır. O burada sözünü desin. Allah canını sağ eləsin. Bizim də borcumuzdur ki, Allah bütün cəmi şəhidlərə rəhmət eləsin. Bizim də borcumuzdur ki, əlimizdən nə gəlir, nə bacarır, bunlar hamısını bizim deyirik. Özünü bildiğin kimi rayonumuzda işlərimiz çoxdur. Amma ən önəmli işimiz Şəhidlər Xiyabanıdır. Onu da irəli salıblar. Çox sağ olsunlar, var olsunlar. Allah bunlara can sağlığı versin. Mən də ürəyim asılı bir şəhid atası kimi ki, belə gözəlliklər yaranır burada. Şəhidlər Xiyabanı gözəl olanda mənim də ruhum rahat olur. Onsuz da bu günə qədər nə iş görülmüşdüsə, hamısını tək eləmişdiniz. Sağ ol, bəli. Sağ olsunlar, indi də dövlət qurumları eləyirsə. Bunlar da mənə kömək yapar da. Sağ olsunlar. Bu günə qədər, yəni bu realdır ki, Bərdə rayonunda olan morgdur, Şəhidlər Xiyabanının abadlaşdırılmasıdır. 92-ci il şəhidlərinin paltarlarının dəfn olunduğu yerdir. Oraları siz cənnətə çevirmişsiniz. Yəni bu reallıqdır. İndi də sağ olsunlar ki, yəni biganə qalmayıblar. Çox sağ olsunlar. Yəni həqiqətən də mən də həqiqətən ürəyim asılır. Çox sağ olsunlar. Yəni dövlət qurumları biganə qalmamalıdır. Yenə də sağ olsunlar. Cənab başçının göstərişi ilə Rauf müəllim və kollektivi həqiqətən də baxırıq ki, Rauf müəllim özü də kollektivinə nəzarət eləyir. 92-ci ildə 1-ci Qarabağ müharibəsi zamanı həlak olan şəhidlərin məzarları təmir olunur. Göstərim görülən işlərdə, görülən işlər göz qabağındadır, belə görünür, gözəl şəkildə. Sonra tasavvuf qaranır, təzək tasavvulacaq. Çox bir gözəl, möhtəşəm şəkildə işlər görülür. Allah sağ olsun, hamısının ölənlərinə rəhmət eləsin. Sağ olsun. Gene dediğimiz kimi güclü şekilde her sırada insanlar, vatandaşlar işleyir. Yani Rahim müəllimin işçiler işleyir. Her sırada işleyirler ki tezliklə bunu ərzə gətirərlər. Allah sağ olsun, senin gəlir rəhbərçiyə, bizim Rahim müəllimə, Cənab Başçımıza təşəkkür edirəm. Sağ ol. Sən də fikirlə sağ ol ki, bütün gün burada olsan, burada nə qədər işlər görürsən, nə qədər əziyyət var, hamısını özün edirsən. Sağ ol fikirlə. Sağ ol. Allah sən də canını sağ eləsin. Allah bütün şəhidlərə. Çox sağ ol. Bütün Azərbaycan xalqının bir təşəkkür borcu var, o da şəhidlərə, şəhid valideynlərinədir. Hamımızın borcusu burada əlimizdən nə gəlir? Bəli, çox sağ ol, var ol. Biz səbəbinə bugün burada. Elə eləyirsən, çox sağ ol. Sağ ol, sağ ol. Borcumuzdur fikirlə, eləməliyəm. Allah sizə dəyməsin.